Amerika Birləşmiş Ştatlarının müxtəlif fəaliyyətlərindən Amerika azərbaycanlılarının koordinasiya şurasında birləşən diaspor təşkilatlarının liderləri Kəlbəcərdə azərbaycanlı jurnalistlərin faciəli şəkildə həlak olması ilə bağlı nüfuzlu kütləvi informasiya vasitələrinə müraciət ediblər. Diasporla iş üzrə Dövlət Komitəsindən verilən məlumata görə, USA Today, BBC, CNN, The New York Times, The Guardian, Washington Post, Herald, Newsweek, Tribune kimi media orqanlarına müraciət də deyilir. 10 noyabr 2020 Tarixlə üçtərəfli sülh razlaşmasına baxmayaraq, Ermənistan bu müqaviləni və beynəlxalq öhdəliklərini kobud şəkildə pozmaqda davam edir. Azərbaycanın israrlı tələblərinə baxmayaraq Ermənistan işğaldan azad edilən ərazilərdə yerləşdirdiyi mina xəritələrini təhvil verməkdən imtina edir. Bu məkərlik və qeyri-insani siyasətin nəticəsində indiyədək yüzdən çox insan həlak olub və yaralanıb. İyunun 4-də isə Azərbaycanlı jurnalistlər faciəli şəkildə həlak olub, bir neçə şəxs yaralanıb.